لئن انتهى شهر رمضان فإن حق الله لا ينتهي إلا بالله. Ramazan ayı qurtarıb. Amma Allahın qulları üzərində olan haqqı isə yalnız ölümlə qurtarır. Uca Allah bu barədə buyurur: "Va'budu rabbaka hatta ya'tiyakal yaqin." Sənə ölüm gələnəcən Rəbbinə ibadət et. Allah həm Ramazanın, həm Şəvvalın, həm də ilin bütün aylarının Rəbbidir. Və bütün aylarda Rəbbinə qarşı təqvalı ol. Öz dininizi qoruyun. Öz dininizi qoruyun. Bütün həyatınız boyu öz dininizi qoruyun. Çünki bu din sizin Allah qatında olan sərmayəniz, qazancınızdır. Çünki bu din sizi cəhənnəm odundan xilas edən nəcatınızdır. Hər bir ayda və hər bir vaxt öz dininizi qoruyun və ondan möhkəm tutunun. Gərək Ramazan ayı Allaha şükür və istiğfarla, Allahın lütf nemətinə sevinməklə davam etdirlə. Hansı ki, bu lütfün sayəsində biz bu ayı oruc və gecə namazları ilə, ibadətlə keçirdik. Biz bu Ramazan nemətinə görə çox sevinirik. Bu ayın qurtarmasına görə deyil. Əksinə, bu ayı Allaha ibadətlə tamamladığımıza görə sevinirik. Biz məhz buna görə sevinirik. Uca Allah buyurur: "Qul bi fadlillahi və bi rahmatihi fəbizalika fəlyəfrahu huwa xeyrun mimma yecmaun." De ki, bunlar Allahın lütfü və mərhəməti sayəsindədir. Məhz buna görə sevinin. Bu sizin yığdığınız dünya malından daha xeyirlidir. Boş və mənasız işlərdən uzaq durun. Qəflətə düşməkdən, Allaha qarşı itayətsizlikdən özünüzü qoruyun. Çünki şeytan sizin salih əməllərinizin puç olmasına və xeyir naminə işlədiyiniz bütün əməllərinizin silinməsinə çox hərisdir. Şeytan bəzi insanlara vəsvəsə verib, elə göstərir ki, elə bil, Ramazan ayının bitməsi ilə sanki o azadlığa çıxır, əsirlikdən qurtulur. Yenə də boş və mənasız işlərlə məşğul olmağa başlayır və namazlarına qarşı səhlənkarlığa yol verir. Əyirdiyiniz ipliyi açıb sökməyin, yəni Allaha qarşı əhdinizi pozmayın. Uca Allah buyurur: "Vələ təkunu kəlləti nəqavat qazləhə min ba'di quvvətin ənkəthə." İpliyini möhkəm əyirdikdən sonra onu açıb sökən qadın kimi olmayın. Ey Allahın qulları, Allahdan qorxun. İşlədiyiniz salih əməllərinizi qoruyub hifz edin. Eyblərinizə, qüsurlarınıza görə Allaha tövbə edin. Heç şübhəsiz ki, Allah ona tövbə edənləri bağışlayar.